Hər vaxtınız xeyir olsun, əzizən vətənlər. Bugün Azərbaycanda hürriyyətə yox, istiqlala yox, azadlığa yox, kölə kimi, qul kimi yaşamağa üstünlük verənlərin bayramıdır. Bu videonu mən Bayram Məmmədovun əziz xatirəsinə həsr edirəm. Hansı ki, bir neçə kəlmə yazmaqla böyük bir inqilab etdi. Biz onun hər zaman əziz xatirəsini yad edəcəyik. Ona böyük sayğımız var. Allah rəhmət eləsin. Məzarı nurla dolsun. O ki qaldı qul kimi, kölə kimi yaşayan insanlar, hansı ki bədbaxtdılar, yazıqdılar. Onlara deyirəm, Heydər Əliyev sizə nə verib axı? İkinci dəfə hakimiyyətə gələndən sonra öz qohum əqrəbəsi olan ermənilərə 6 dənə rayonu verməyibmi ki, buferiniz ona kimi? 1994-cü ildə Heydər Əliyevin məhz tapşırığı nəticəsində Biyabırçı Bişkek protokoluna qol çəkilməyibmi? Kapitulyasiya aktını Heydər Əliyev qəbul etməyibmi? Hakimiyyətə gələndən sonra yerli bazlığa, tayfa bazlığa üstünlük verib, Azərbaycanda nə kimi savadlı, istedadlı insanlar var, hamısını ora-bura qaçırtmadı mı? Rüşvət xorluğa, korrupsiya üstünlük vermədi mi? Haqsızlıq, ədalətsizlik məhz onun dövründə olmadı mı? Heç bir inkişaf olmadı onun dövründə. İnsanlarımız təqib olundu. Fiziki, mənəvi terora məruz qaldı. Bunlar hamısı Heydər Əliyevin vaxtında baş vermədi mi? Heç bir şey değişmədi mi? Əlbəttə ki, değişdi. İnsanlarımız rəzalət, ən aşağı səviyyədə yaşamağa məhkum edildi. Bunlar hamısı məhz Heydər Əliyevin vaxtında baş verdi. İndi də davam edir. Heydər Əliyev ən qəddar, ən zalim, cür kimi diktatordur sizin için. Yaşayın, yaşayın belə bir rejimdə. Görüm axırınız sizin hara gedəcək. Müzik